üstdədir. Renk Yaman indi ortadadır qızlar. Yox, tək renk ortada deyil, xeyr. Orta da mənə, renk gündəmdədir. Mənim yanımda gəlibdir, onu da mən hazırlamışam. Bir müddə, 6 ay. 6 ay Rena mənə hazırlamışam. Tələbən olur. 2 il bundan qabaq, 2-3 il bundan qabaq. Pulla hazırlayırdın, yoxsa havayı? Yox, verilişlərə çıxardırdım pulsuz. Amma belə öyrədirdim pulla. Məktəbə pul ödəməlidir. Nə qədər ödəyirsən? Yox, az deyilə çox, 100-150 manat ayı pul ödənilirdi. Amma sırf onunla, sırf mən evdə də sırf onun üçün pul almadan onu məşq eləmişim. Çünki o başqa rəqs oynayırdı və bəyənirəm də. Onun da ritmi özünə görə, onun da özünə görə öz rəqsi var və Kama var, Səfərəliyeva. Çox bəyənirəm, çox. Kamanın rəqsi çox gözəl. Kamanın rəqsi tam başqa bir şeydir. O, renkdən qəşəng oynuyor, düzündür. Mən bir söz deyəcəm, bir dəqiqə. Bir söz deyəcəm. Azərbaycanda sevdiyim rəqqasələr. Kama, Ayka, hamısı da Ayka, Mayka, Aygün, Aygün də, Aygün, Kamalə Səfərəliyeva, Günay, sonra Renanda salıram bu dörd qızın içinə. Bu dördünün də rəqsini bəyənirəm. Amma necə? Hərəsi bir-birini, heç birində bir-birini sevmir ha. Hamısı da mənləndirlər, niyəsə məni qıskanırlar. Hamısı da ki, mən heç birini sevmim, orada bir dənəsi sevim. Amma dördünü də çox istəyirəm. Hərəsinin öz oyun tərzi var, Elgis. Kamada başqa cür hərəkətlər var. Aygündə o qədər qeyri-adi əyək hərəkətləri, Misir qızlarının rəqsi kimi oyun, Misir qızları. Misir qızları kimi oynayır. Bir gün o qızları gətirərsən, burada oynayanlar biz baxarıq. Baxarıq, görək bunların içində ən yaxşı oynayanı hansıdır. Nailə var.